Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Nəysə, gəl davam elə. Yaxşı, 9 dənə gəl getdik. Bu nədir bu? Qışqırdım ki. Bu nədir bura? O, yadına deyil bu. Vi. Budur. Su kimi yox idi mənim birincidə. Ha, biz lap çətinə girdik axı sırası. Amma gəl tez, portal vur bura. Birini harasa ora bura vur. Deyir mənim üstümə gülmə, amma birini daha harasa başqa yerə qoy. Ha, bu da nə bura? Qoydum. Of. Biz nə işləyik? Bir mənim bastırırdın de. Basa saxlamalıdır birimiz. Amma Q'nu bas. Q'nu bas amıq. Bastım. Bir dəqiqə qayıt. Ha, yıxıla bilərik. Ha, bir şey keçdik. Düymədən çıxan kimi vəsə da, amma. Aaa, başa çıxdım amıq. Mən başa çıxdım temanı. Portalı vur. Birini bura. Birinci mən düşüm, sən. Heç birini, gözlə. Ha, gözlə. İştirasıdır ki, mən indi öləcəm. Yox. Gözlə. Ay aşağı, ay aşağı. Sredni moment, qışqırma, hala mikrofonu aşağı sal. Alıq, belə ki, oturacaqını biz. Tək ki, sən istəyə. Allah, səhv vurdum, bağışla. Bağışla, salmaq istəmirdim başına. Uf. Ha, çax 5-lik, dava getdi. Mikrofonu aşağı sal. Mikrofon axı aşağıdadır. Aşağı sal, da amıq, angırsın axı. 60-da da amıq da. Ala, GLaDOS nə danışır? GLaDOS, hə? Deyir ki, mavi xətrini dəymə. Eşitsən mənə deyir. Amıq. Ala, mən niyə özümü öldürdüm? Gördüm ki, sən öldün də, mən niyə özümü öldürürəm? Poysun, gözlə. İndi bunu eləmək lazımdır, bu bir. İkinci də bura. Ula, bir şey nağarır. Düyməni sıx. Düymə nağarır. Ha, düymə o bizi ora atmaq üçün də. Ha, xiyar, gəl bura. Hoppan. Harapanım, nə yapın? Ola, çox mürəkkəbləşmək, fikir ver, temin. Amma, hoppan da. Mənim yanıma hoppan. Ha, xiyar, nağarır dedin, bax, niyə poxluq eləyirsən, bax. Çünki səhv eləmişsən, səhv getmişsən. Zor eləmişəm, ay xiyar. Ora yox, burad, ora yox. Təqə sos. Qarşı tərəfə, bura qoy. Hə, bağışdı, ora qoymaq. Biraz aşağı. Sıx düyməni. Mən belə keçəyim. Ay maladis. Həh, nə oldu? Sən düyməni sıxmırdın deyəsən, düyməni sıxmalısın. Amma düyməni sıxmalısın. Düyməni sıxmışam, portalı mən qoymalıyam, brad, başa işsən. Hə, onu düzləyəsən, portalı sən qoy. Davay, get, davay. Mən nəyəsə bastım. Aa, şarik. Aha. Aynadan ata bilirsən şarikı, gəl at. Aha. Əlasan, brat, əlasan. İndi qaydanmayacam mən. Ala, yanından da gəl. Taq, indi əsas məsələ, o şarik ora qoq. Əsas asantdır, o asantdır. Ay, maladəs. Maladəsə şişəyə deyirlər, gəl. Zaman görə deyirəm də. Yo, sən də portal qoymalısan ki, mən bunu ata bilim. Bilməm, nə indi iştirasıdır ki, biz belə eləməli deyirik, biraz başqa cür eləməli. Hə, sən portal qoy. Qırmızı, ay sağ ol, ay maladəs, kako krasivə devə çıxı, ay sağ ol.
Allah səhv elədi, brat. Sən oradan hazır. Bu nə belə deyilmə? Bu nə üçün qoyublar? Yox, brat, sən oradan hazır şey də eləyə bilərdin. Nə isə. Bilmirəm. Daha bir dəqiqə sus da. Gəl bu üzə. Gözə prob eləyək də bunu. Ala! Ala şarik! Ay poy, ay poy, ay poy, ay poy. Asay. Ala, get sən o tərəfə yenə bayaq kimi. Get o tərəfə, çay iç qayıtmaq lazım deyil oradan, gəl. Şarik gətmək lazım deyil sən oradan, keç. Qal orada, qal orada. Ay bля, sən öl. Amma ki, yox, bu biz bu birisi. Aa, vot, düzdür. İndi mən gəlib gör nə edəcəm. Ay, yox, amma ki, yox, səhv elədik. Hə, düzdür. Yox, səhv elədik, bilirsən niyə? Gözlə, həmin şey eləyəcəm indi, Hə, daha birini də çöldən qoymaq lazımdır. Hə, düymənin üstündə durarsan. Ay, gözlə, eləyəcəm indi, yox. Gəl, düymənin üstündə durdum, açıldı. Aynadan keçir o, hə, vəsə, düymənin sıx. Bliyab, acca sağa. Amma göy tayını biraz sola elə. Acca sola elə. Sola? Acca sola vur. Acca sola vur, acca. Vsyo! Keçdi. Hə. Of, dedim, of, acca sola. Of, biz nə imiş ya? Vur, hə. Şart. Eşitdin nə deyir? Nə deyir hə? Deyirsən tupoy loxsan, səni yavaşladır sarı. Sarı səni yavaşladır? Hə, mənə deyir. Tupoysan, brat. Məndən başqa sənə tupoy deyən oldu, gördün? Ala, nə vardın? Ala, aşağıda zibil... Bak, biri bura olmalıdır, biri də harası olmalıdır. Vso, çatdı deyəsən mənə. Yuxarı necə çıxaq? Deyəm. Bak, yuxarı necə çıxaq? Bu, bizi saxlamaq üçündür orada. Bildim, bizim saxlamaq üçündür, amma... Ki, irəli yetməyək. Biz getməliyik yuxarı, amma necə gedək yuxarı, o da var. Gözlə bir dənə, tutdum deyəsən. Tutdunsa buraxma, get. Get. Ha, düz eləmişəm. Amma burdan hara getmək lazımdır, onu bilmirəm. Gözlə görüm. Yəni gözlə, hə? Yox. Kubik var orada. Ha, kubiki götürməliyik. Kubiki götürməliyik, amma nədən götürək? Biri bura olmalıdır, biri də... Bura qoy, görün birini. Bir dəqiqə gözlə, amıq, nə qardın, amıq? Amıq gözlə, dəymə. Birini bura qoy. Birini də bura qoy. Yox, çatmış. Qulaq asla indi bana, bir dənə. Deməli... Köpoğlun texnologiyası. O kubik bizə nə üçün lazımdır, belə bir yaxşı sual. Kubiki o düyməyə qoymaq üçün. Nə gəldin yanıma, lom? Çatdı. Çatdı.
Yo yo, eləmə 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 brat. Heç nə eləmə sən. Tak, gözlə. Nə qoydum bu? Aa, gözlə, süpürül burdan, süpürül burdan, süpürül burdan, mən tapdım. Ala, gördün nə oldu? Biləm də. Təzdən aç sarını, sarını aç burdan. Sarını aç burdan təzdən. Açıq da sarı. Bura aç, bura, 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 bura. İndi dəymə işinə. Bura qoy, bura qoyasın sarını sən, yaxşı? Davay. İndi? Abilə, yox, prilot gəl. Ah, bir məhz qalıyam eyni vaxtı da. Hə. Necə yuxarı çıxım? Belə çıxacam yuxarı. Gözlə, qoy yuxarı çıxım birinci. Ala, pilləkən var yanında. Mən görmədim. İndi həmin şey eləyək, gözlə. Düymədəyəm. Düzdür hər şey? Hə. Davay, sənlikdir ta. 3, 2... Ha, mən... Əbə, bu rakini kim qoyacaq, xiyar? Yadımdan çıxdı. Deyir, yadımdan çıxdı, dalbayı o bey. Mən çıxmıyam. Dəbi, görsən, üçüncü, özün də dedin, üçüncü adamsan ki, qəbul elədim. Yadımdan tarmaznavat elədim. Bir anlıq tormoz oldum. Tarmaznavat elədim. Bura qoyasın da, bilirsən. Bildim, nədir, tormozluq elədim. Qırmızını qoy, ha, bax, qırmızını. Ama edər seç. Qoy. Ay, sağ ol. Ay, ay, maşallah, ay, ay da indi kubiki düzgün yerə... Düş gəl, burası yerə düş. İndi həmin şeyə bir-bir eləyək. Mənəm birinci. Uiii! Bura qoy, bura qoyasan, mən də bura şey qoyacam, mavini. Sən mavini ora qoyasan, heç. 3, 2, 1. Sən tormoz... Ay, çiniyə dəyişdin yerlərini. Nəyi dəyişdim, amma düz dəyişdim. Rəngi səhv qoydun, brat. Qırmızını dəyişməliydin, sarını götürdün, dəyişdin. Yox, axı. Hə, brat. Yox, hər şey düz idi. Amma sən bura göyü qoymalıydın, prost, sən yapmasın. Bura qırmızını qoy, qırmızını at bura. Qırmızını. Bura niyə? At ora qırmızını. Ayda! Amma sən hər şey səhv deyilsən, amma sən bəyək baş elədiyimizi səhv eləyirsən. Ay, sən heç nə eləmə, mən dediyimi elə. Ay, ay, Lomka. Bir dəqiqə mən dediyimi elə, paşalısta. Ay, kişi, eyni şey deyirik səndən. Hədə, mən bura sarı qoyuram, sən də bura göyü qoyasın. Hara göyü qoyacam? Sən bura qoymayasın ki, ey, estağfurullah. Sən bura, hədə, bura göyü qoyasın ki, bu saxlasın da məni. Mən də bura sarı qoyacam, bura sarı qoyacam. Sarı qoyasın bura. 3, 2, 1. Doldur da! Qoydum da, brad. Qoymadım! Sən öl qoydum. Axı yər, bə portala kim qoyacaq obirsin, ha? Mag, gəmə, mag, gəmə dediyim kimi. Amma, qulaq əsdə bir dənə. O sarıyı görsən, portal tuturək sarı. Belə, bura bu gözü bir gəlmək. Mag, bura qırmızı, bura prosta qırmızı qoy və əssalam. İndi qoy qırmızı ora. Bə, bəyəxtən, bunu eləmək istəyirəm da, ay, Lomka. Sən prosta portala bir dənə sarıyı qoymursan. Ay, sarı deyirəm, bir dənə göy qoymursan. Ay, kişi, sən rəhləri səhv salırsan. Ay, dur, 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 dur. Mənlə dirəşmə, sən... İndi qırmızını bura vur. Əsəbləşdim ki, sən küstüm o yudacı. Uy, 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 küstü. Digət, öl. Ay, bilə, ay, ay, istəmirdim. Sən sağ qaldın, Murat. Yox. Kimiz nümarətlər?
Ay, göt, benden niye raftar edin dev? Bled. Ayda. Düz her şey. Ama niye murt taşırıq biz? Çay işimizi görək. Allah, ben bilmirəm nə vermək lazımdır, ona görə murt taşıraq. Çıxış var, dedim, ben hiç boşa düşmədim. Sio. Tuda abratına yol düzəltdik. Çıxış buradadır. Çıxış hanı? A, bağışda da brat, özür dilerim. Bla. Ama korkuram ya bla. Harada çıxış, hələ boşa düşmədim, okey. Aha, tapdım. Hadi şurada çıxışdayıq. Buraya lazer lazımdır. Alıq, amıq götsən. Bu bağışda. Amıq götsən, bir dənə sual verəm. Götsən deyən ki, hə, götəm, çünki götsən. Arada olur. Allah, tutdum temanı. Ana bırak da ne olur. Oy, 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 oy! Cındırın temasına bak ya. Allah, tuttum temanı. Kırmızı lazer tapmak lazımdı ardasa. Kaçtan eləmədim birincisi. Bu tane lazerdi. Hı, aydındı. Mak, bura kırmızı koy. Bura sarı koy. Yo yo, kırmızını biraz bura koy, bak bura. El eləmək, biraz da aşağı, biraz da aşağı. Şu əla. Bura koy açsan sen. Yox. Ya bura, bura, bura. Yo yo, bak buradadır o, burada. O ancaq bir nöqtədən ora basmaq olur. Ne bir nöqtədən basmaq olur, danışsan. O biri tərəfə keçmək istəmirsən, lomka. Hala bu bir tarafı keçirik. Sen istediğin kimi. Sol tarafı geçirik. Aymak, aymak. Bana yuxarı lazımdı. Top. Okey, lap yuxarı lazımdı. Şov, şov, deyme, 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 deyme heç ne. Deymirəm, mən heç ne eləmədim yani. Şov, indi sən bizi bura apar. Yuxarı. Demala, səhv edin. Arxamıza koy. Düzdür da. Düz demedin mi? Birini ora koy, birini bura koy. Şov. Bu ne verir? Kubik. Kubik. Ben aşağı düşüm onda. Git kubiki tut. Tulla. Bak, bak. Tulla. Sıç kubiki. Bla. Amk. Gayet gözde bir tane kaydım eleyeceğim. Gözde kubiki bura vermeli olasın, bilirsen. Ha, gözde. Tulla, tulla, tulla. Tuttum. Hep şu gel. Gel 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 gel, bana ver onu. Gel bana ver. Tut. Kubik eline verim. Bırak da. Tut da. Bırak da. Ben niye çeksem bırak? Bu bir samara gitmeldi. Bak bura. Şov, ben bu portalı dəyməməliyim. Bu portalı dəysəm poxu çıxacaq. Bildim. Budsa göy qalır məndə. Brat, qırmızını qoyarsan. Mənim tutamdır, onda mən bura qoymalıyam. Gözdə, aha gözdə, gözdə, gözdə deyəsən mən qoyacağım, gözdə. Gözdə, gözdə. Allah, bura sarı qoy, orada qırmızı, aha. Sarıyı hara koyayım? Yerin derin de, yerinde koyayım. Burası sarı bunun arkasına da, bunun arkasına. Bura? Ha, vso. Vso, indi dayan. Ha, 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 güzel. Güzel, geçşek. Ağlasan, Burad. Yere düş, ay, ay, kako krasibi devuçka. Her şey düzdür, vso. Vso. Şov, Burad, bunu da böyle keç. Burada ikimiz de tıpoyu olduk, neyse. Allah, yox, kef elə.
Saat neydi bu? Bir tane sensen koy. Hoppa! Menü... Bu nedir? Təzə hərəkətimiz. Kung fu. Sen ne varsan be? Kung fu. Bir tane sen elə. Bir de elə, bir de sen elə, sen elə bir daxım. Yox, sen elə bir tane. Akrobat. Golster. Stoika. Sen bir tane elə görmüş, sen elə bir tane. Gədək sen elə. Kung fu mu? Kung fu, kung fu. Hoppa. Mən də stoikayla eləyirik, döyüş. Ləzzət elə daha. Bütün hərəkətləri atmışıq hocam. 4-cü axırıncıdır, yəni bu 4-cü challenge. Bilmirəm, görək. Amma bu nəsə biz burada çox tupo kimi özümüzə aparıq. Gör, bir də ciddi oynayaq, çünki istəmirəm belə mırta keçmək. Nəsə, ürəyim istədi belə şey eləmək də. Ciddi keçmək elə. Yəni göstərmək istəyirəm ki, sizə beynimiz var. PUBG-də də... Biz o qədər tupoydu ölük. PUBG-də də elə deyirdin, axırı pox olur həmişə. PUBG xiyar, PUBG Krisa ilə dolu bir oyundur. Burada isə Krisa yox. Burada isə Krisa özümüzük. Oh! Fikir ver. Tuda abratna. Oh, reverse! Qəşəy. Çıxış burada amıq. Oy da, çətinləşdi. Amıq, gəl çıxışa, amıq, gəl çıxışa. Gəl çıxışa bir dənə. Amma gəl çıxışa bir dənə. Mən qulaq asmayan, okey. Mən qulaq asmayan, elə bir söyüş söyəcək. Heç çox qulaq asma bir dəmən. Ala, burada kubik var da, kubiki gətməyə gedirəm. Kubikin ağzını. Yox! Nəfs elədin, hə? İkiniz də məndən zəhləniz gedir. Gözdə eləyirəm bir dəqiqə. Əşi, bu mənlik də. Ha, revers elə, revers elə, revers elə. Mən nə qarmağa çalışıram? Ha, nə oldu? Kubiki gətdim bura qoymağa. Bura qoymaq lazımdır məncə kubiki. Lazımdır ki, buradır. Çıxış aradı bax. Ha, bura çıxış. Ala, yox, bura kubik lazımdır. Ay bilər. Yox, dedim. Mən heç nə eləmədim. Amma sən reverse-ü basıb sonra yenə düşürsən, əsəbləşirəm oje. Gözlə, gözlə, gözlə. A, basma reverse-ü. Qayt at. Maliyyədə yaxşı edir. Əvvəl şey bilsən nə var? Mag 2 dəqiqə bundan əvvəl. Gəl, ciddi köşəyə oyna. Gəl, ciddi köşəyə oyna. Sən eləyəndə yaxşı idi. Sən eləyəndə yaxşı idi. Hoppa, nə orada bax şey. Ala. Geç. Yaxşı işində ol. Mən heç eləmədim. Hasta lazım dedilərsə eləmək gəl. Keçdik. Blue, to be clear. I was asking if Orange trusted you. I trust you. You are my favorite cooperative testing subject. Eşitdin onu? Deyir ki, mən sənə güvənmirəm. Sağ dedi, sağ güvənmirəm. Mənə dedi ki, mənə güvənsin. Sənə güvənirəm. Yox, məndən soruşdu ki, yox, estağfurullah. Sağ dedi ki, Aranjovdan soruşdum ki, bəs güvənilirmi sağ? Və o deyir ki, mən dedim ki, yox. Güvəndim, gördüm də, bayaqdan havada oynadırdım məni. Oynadırdın mı? Yerəsən, oyun aramızda... Hə, oyun aramızdakı o güclü dost bağlarını görüb də paxıllığı tutur qulad olsun. Aramızı vurur. Nə deyir? Az sürprizdir. Sən şey eləyəməzsən, Aramızı vurmaq istəyir, hə? Keçsən, keçməlisən. Keçsən, keçməlisən. Mən deşikdən keçsən, kimi itəcək? Fark yoxdur. Yox, itəcək. Hə, düzdür, düzdür. Mən keçim deşikdən. İndi sən bura qoy, mən keçim. Ora. Ya da bura qoy. Qatıqlıysan. Yox, ora vurmaq yox, ora. Qırmızını bura qoy, qırmızını. Mən öldüm. Bilmirəm. What the fuck? O bilə orada press var.
Aa, pres var orada. Mende ama pres yok. Bir de orada pres varsa. Aa bak, Joey Bravo. Joey Bravo. Bravo. Aa, yaşa. Yok, birini bura, o birisini de bura. Vurdum Murat. Ay, kaçı bu yüze çeşitin de sol tarafa. Şimdi ben birini vurdum bura. İkincisini de vururum. Buralarda bir yerde. Allah tatlı, nasıl? Bir res belə getməliyik. Amık bildim. Gözlə, amık gözlə. Bu yüze vur, bura vur göğe, bura vur göğe. Ha, bildim de bir res sonra getməliyik. Ay, sağ ol. İndi ben belə gedəcəm. Sonra məni o pres əzməmiş qaytararsan. Bir dakika, indi ben hara vurmalıyam. Sen bura vurarsan, birini bura vurarsan, birini bura vurarsan, ben de bura vuracağım. Birini bura, birini bura? Ha, bak hele. İndi sen oraya koy, oraya bir tane işare. Hara ora? Bir yere koy, doğru orası işare. Yok da işare yeri. Yok. Valla ben de öldüm, niye? Sen niye öldün ki? Bilmiyorum, ayağımın altına bakmadım. Ama gözler, yine aç bunu, birini bura vur, birini de bura. Gözde görün burada ne deyir. Yaxş. Pres olduğunu orada deyirmiş. Yaxdı kimi bir şeylə. Ay, sağ ol. Mən portalı koymağa bir yer tapmalıyam burası. Bu tərəflərdə özdə. Çünki çıxış bu tərəfdədir. Deyəsən. Aa, bu deyiləm mi? Mən loxum. Aa, birini bura. Qaytar amı, qaytar. Bura vur, tez bura vur. Bir dakika, ay yok, qaytarma, təzələ, öləcəm mi mən? Mən ağır bin, sənlə oynayım. Elə, hələ ki oyna mənlə. Burad. Ama biri buradadır, ama mən buradan keçsəm o sarı yox olur axı, iş orasıdır. Deməli, bura qırmızı qoyasın. Orada pres var axı. Qaytar, amı, qaytar, öləcəm. Gözde. Presi yok, hele mənim yolu var. Bak, burada yuxarıdadır. Amık, orada pres var, öləsən indi. Bax, mən onu eləmək istedim, niye alınmadı? Bilmirəm. Mən onda bunu bura göy vur, amık, onda bura göy vur. Mən çitirski priyom eləmişəm burada. Amık, bura göy vur, yoksa qaydasın. Amık, göy bura vur da. Mavini vur bura. Ara. Yuxarıda ki nə? Heç ara heç nə vurmaq lazım deyil. Haa, belə getdin, okey. El eləmək istəyir. Qaşaq, fşo. Orada kubik var da bu tərəflərdə, ya da kubikdir, nədir o? Yox, düymə var. Amıq, nə qatıqlayır bu, nə olar? Mən qorxuram ya bu qızdan. Qız deyilir, robot. Görməm, sən GLaDOS-u. Amıq gözləyir. Bu ya portal 1-2 keçməmsən. Hansı qızdır bir də de. Qırmızını bura vur. Qırmızını bura vur. Qırmızını bura vur. Sarıyı bəlkə. Dəymə, dəymə. İndi dəymə heç nə. Heç nə dəymə. Hansı birincilər nə qızdır ki amıq? Ala heç nə. Biz robotuq. Amma bizdən əlavə olaraq bir insan qız da var. Dənək. Qıza portal verirlər. O, hər single ki... player qaçı qızı demirsən. İkidə. Single player'dır. Birdə də o. Birdə də var. İkidə də var. Həmin o qızdır bu. Bu o qız deyil, yox. Bu GLaDOS'dur. Bu robotdur. Suni intellect. Amma kimi tərifləyir, səni yoxsa məni? Allah, bir round məni tərifləyir, bir round səni aramıza vurmaq istəyir. Çünki GLaDOS cındır paxıldır. Dəqiq. Bə. Portalda şey, qızı işlədir, yer axırda sağ tort verəcəm. Axırda girir ki, deyir, filan otaqda tort vardır. Get tort ki. Amma spoiler elədi, nə məndə xəbərim var. Yaxşı demeyeceğim de, esas yeri deyim. Axırda tort yok, olmayacak da indi, axırda tort olmayacak. Bilmirəm, bak. O şey kimi de, cəsərə konfetim. Bu dedi ki, cəsərə tort verim, o da torttan əvəzinə başka şey oldu. Aha! Eşit ne deyir, diri sizi şey eləmirəm, aranızı vurmuram. Aa, görsən, soxuş gəlir. Qulaq asma, çox cındırmasın. Deyir, ola bilməz ki, siz bir-birinizdən yaxşı olmağa çalışmırsınız da, inanmıram. Tak. Öldün sen? Ha, yok. Burad, sen benimle yaxşı olmağa çalışırsan. Hemen adı. Bu der ki, neujeli siz birbirinizden daha yaxşı olmağa çalışmırsınız? Sen benimle yaxşı olmağa çalışmırsan? Yok, pox yer. Neujeli sen?
Abime. Öpürəm Murat. Amma kiçik oyunu keçmə, beləcə əylənəsən ol. Vi yox, qulaq onsuz da istər istəməz ağlımıza həll yolu gələnə qədər el eləyəcək. Amma burada düymə var imiş bəxtən. Düymə var ya, amma sən sən burdan qoya bilərsən işarəni ancaq. Birini bura qoyasan, birini bura. Ay sal, çıxart onu. Çıxart onu, dur burada. Harda durum amma? Burada durum. Hə. Yox, otaqda da çıxamayasan çünki onsuz da. Gözləyin. Çıxmağım lazımdır. İndi gözlə, indi gözlə, gözlə, gözlə. Hara getməliyəm? Göstərmək bax. Çıxış yolu hanı? Ha, yuxarıdadır. Ayso, indi indi üstündən çıxacağım ki yuxarı geçsin. Tak, nəsə başa düşmədim. Hoppan asın amı, hoppan. Hoppan bir dənə. Hoppan mahnan çatmayacaq, gözlə. Sən kontrol... Gözlə, yox, düşünmək lazımdır bunu. Bura, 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 bura. Sənin işarən olmalıdır ki. Bax, burada sənin işarəndir, hə? Hə, da. Hə, çünki məncə sırası yox olacaq. Nə, yox elədin, amıq. Məncə mən bura qoymalıyam. Necə eləyək? Murat, birini bura qoyasan. Mən qoyamam. Onu bilirəm. İkinci hara qoyum? Bir dəqiqə, burada da biri var deyəsən. Biri də bura qoyasan, bax bura. Bunun bu bir tərəfində. Qarşı tərəfə bombalasan. Aa, okey. Baş üstünə. Hədəf sürədək bayaq elədiyimiz kimi, deyəmi? Hə, indi hoppan görüm nətər eləyəsən. Ooo, başa düşdüm. Bax. Amma niyə elədin? Mən heç eləmədim, çünki burada şey var, mavi xət var. Aa, okey. Gözlə bir dənə, bir dəqiqə gözlə. İndi, üstəm, mən çıxışdayım, deyəsən. Aa, çıxışda da bu zibildən var. Gözlə. Gözlə, gözlə. Düyməni basın da, düyməni bas, aşağı geçsin. Ay, sağ ol. İndi bu... sağ ol, hara gedirəm indi mən? Sən, vot, sən yanına qayıtdım. Nə eləyim indi sənə? Düymədən çıx. Çıxdım. Mən hələ başa düşmədim, nəyəm, bir gözlə hələ, biləcəyik. Düymədən çıx deyirəm, açma. Vot! Tiyo, mən düyməni sıxıram indi, bana baş verir. Qarşı tərəf açılır, bura. Birimiz ora getməliyik. Aç, yo. Vot. Gəl. Ah, mən getməliyəm, mən getməliyəm deməli. Sən səhv elədin. Bir dənə dəymə. Dəymə. Sən gəlməlisən, deyəsən, amma necə gələsən? Gözləyirəm. Sıçdım buladım. Qayıt, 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 sıçdım buladım. Gözlə qoy, baxım. Bildim! Amma, so, amma, gəl, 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 keçdik, keçdik. Çatdı, mənə çatmayıb, hələ də mənə çatmayıb. Hoppan, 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 so, hər şey qutardı, hoppan bizə, bizə hoppan. Hoppan. Görünə baş verəcək indi. Bildim? Uff, nəymişsən, Buratsan? Asan deyim şey. İndi əsas mənim qayıtmağımdır. Mən rahat ölə bilərəm də indi. Yoxsa yox. Amak. Portal qoya bilirəm mən burdan. Oradan olur qoymaq. Bayaq bura necə qalxmışdın hələ? Şo, çatdı, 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 çatdı. Hopala, qalx, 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 qalx. Bu ya, bu sənin portalındadır. Fisio, qəşək.
Давай, так бештеч. Шарт. Брат, bize beyin, balaza beyinli deyir. Ey, qoymadın eşidim, axıra çıxmıyor. Brat, bize balaza beyinli deyir. Deyir, aranıza vurmaq istədim, amma başa düşmədim. Çox çimə bir dənə ki, qulaq asa. Buna görə mən xoşlanmıram süjet oyunları kimləsə keçməyə. Soxmursuz, çinəki eşidək nə deyir. Brat, mən sadə deyirəm, test keçirir. Məqsəd odur ki, aramıza vursun. Ha, ne diyor? Hiç gördüm ki yakın olur. Sen kim olsun suka? Böyle ya. Benim dostum değil bile. Əsəbləşmə Pibo de əsəbləşmə. Yok Atlas sen başa düşmüsən. Bu bizi aramızı vurur. Ama bu danışında ne olur bir de susarsan prosu. Mənim maraqlıdır görüm buna qatılır. Deyir çatın bir şey eləmişəm sizin için. Doğrudan da biraz çatındır. Ama rahat olacak. A, вот. Asan. Bizim amık koy gedim ora. Aha, güzel. Kaldı indi buradan. Aha. Aha. Amık gözle ay so koy qaydım, koy qaydım. Bir şey eləməliyəm. Qoy qaydım deyirəm. Tapdım. Amıq tapdım ne eləməliyik. Birini bura vur. Aysop birini də bura vur. Amıq. Hara? Amıq. Bura bura. Mən nə vardım bəs? Bura vur da. Hara? Vurdum bura birini. Ay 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 ay. İş. Görsən hara gəldim. Amıq. Arada yadımdan çıxır o düymə nə üçündür. Aaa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 
Öldürəcəksən gözlə. Göz öldürməyəcək. Aylə, okey. Sən de. Ay bilet. Ayda, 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 ayda. Qaytar, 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 qaytar məni, qaytar məni. Ha. Ha, qorxuram burdan. Burdadır, bax aşağıda. Gözlə, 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 gözlə. İndi burdan hara getməliyəm? Aşağı. A, vot. Sarıya bura vurmalıyam. Yavaş, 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 yavaş. Bura vurasam bir. Görürüm ama kör değilim. Gözdə. İndi birini de aşağıdan vuracağım. Ama qaytar, qaytar nədir? Qoy gedim. Sən ölümdən canımı xilas elədin. Ama sən mənim canımı xilas elədin indi. Qıla qılda keçdin ha, deyim sənə. Gözdə, gözdə. Bura. A, a. Bura, tadır o, qabaq. Aşağı, aşağı, aşağı. Yuxarı, yuxarı. Yuxarı. Qabaqda robot da var. Qabaqda robot da var, ehtiyatlı ol. Bülle. Amık pres. Yuxarı tez. Bülle. Ağzına sana cüc. Sen niye aşağı elədin? Ala çaşıram, adam elə bir sən asandı. Qoy mən eləyim. Ha? Get tezden. Get tezden, birinci defa yaxşı getmişdin. Deyirəm qaldım. Ala mən bəlkə qarşı tərəf. Arxana bax bir dənə. Arxana baxma. Ay mən loxam bayaqdan gözlə. Dəmir, dəmir, dəy, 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 dəy. Şo. Şo çatdım. İndi bu sumon necə öldürüm? Amık əsas sol. Abi! Amık. Necə öldürüm bunu? Teleport koymağa yeri var yanında. Yox, hoppanmalıyam deyəsən bunun yanında. Hoppan üstünə yıxılacaq. Dəqiq. Bülə, mən görür ey b****. Hədət olamalısan. Tak.
Vaxtım var ki, vaxtım var da indi. 3 2 Всё, o böyrüsü də yıxılırsa şey eləmir, işləmir, xarab olacaq. Всё, bırax onu, başını bırax. Qayıtmalıyam indi. O məni yox, məni bağladılar. Ağaq, mən burada qaldım. Ola bilməz. Çıxdım burada. Ala butana. Ha, bu da okey. Reverse amıq, reverse. Reverse. Ay, robot da mənlə qayıt gəlir. Hə, gətir onu əylənə biraz. Sən yanına gəlirəm də, ümid edirəm. Hə, hə. Of, gözəl amıq. Kubiki mənə ver, sonra ölə bilərsən. Sən öyle əsas xodu. Tim çox budur, bax. Söyə düşürüm, yoxsa ağarım? Yox, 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 özüm reverse elədim. Hayda. Sən sumosan amıq. Hala reverse eləmək lazımdır ki, gəlim süpet eləyim götürməyi. Çox, nə bir dənə? Süpet eləmək lazımdır, düşəcəm özüm. Və hesab elə verə bilərəm. Tut. Ver, Burad, ver. So, mən sən yanına necə çıxmam? Sən yanına necə çıxıb? Mənim yanıma çox bəsit. Öl. Ha? Ölüm, doğrudan rahat olacağam. Tak, qarşı tərəf hardan tullanırlar? Bax, mən yuxarıdayam. Mən yuxarıdayam da. So, gəldim sən yanına bax. Tapdım. Aysa, aysa, onu bura qoyursan, bir dənə də göyə qoymalıyıq, tutaq ki, bura. Amıq, bura vur, bura vur. Bura vur. Birini də bura vur. İndi qulaq as, bir şey deyəcəm. Elə eləməliyik ki, elə eləməliyik ki. Eşitsən məni. Fikrim var. Dur orada. Aysa, bax yuxarı qalxırıq, amıq. Mavi tay hansıdır səndə? Mavi. Ala, mən kubiki götürmüşəm. Nə mavi? Dolamısan məni sən. Tünt göy yox, tünt göy yox. Açıq göy tayını bura vurasın aşağı. Və başqa da işləm. Aşağı? Ha, bura da. İndi bura. Düşəcəyimiz yerə. Açıq mavi. Ala, robot da gəlir bizlə. Amma açıq mavi bura vurdu, aşağı yurdu. Yerə. Hə, bax bura. Gördün? Ala, mən sağ dəydim, keçmədim. Ala, robota var, robota var, robota var, robota var. Amma keçə bilərsən. Bir də hoppan amıq. Kubik səndə? Yox, səndə döy. Yox. Məzələnmə. Demək ki, kubiksiz qaldıq. De sən öl. Hala yox, kubik ilişib qalıb orada. Kubik ilişib qalıb orada. Ha, qoy götürüm. Qırmızını qoy bura, qırmızını vur bura. Gözlə, gözlə. Qırmızını vur bura. Ay, sağ ol. Yenə də ilişib. Reverse elə, reverse elə. Hə, vəsə, heç nə. Gəl. Amıq, həmişə eləyək. Kubiki bırak, kubiki bırak. Hara bırakım ama. Kubiki bırak, öz uçsun, özünü uçurdacaq, gəl. Bas sən. Kubiki bırak, sən çıx. İkimiz bir yerdə uçamayacaq. Sən bu yüzə gəl. Hara bu yüzə heç yerə gedə bilmirəm. Amıq portalca vur görəngini, sö. Sö, kubik. Mən yıxıl. Kubik yerində. Kubik yerində. Amıq yerində döyləm. Qırmızını qoy bura. Qırmızını aydal boyab, sarını da bura. Hə, fərqi yox. Mən yuxarı çıxım, bir pox yiyəcəyik də. Amma fərqi yoxdur. Gözə qoy yuxarı çıxıb. Aha. İndi əsas. Sən haradasın? Mən... Mən ucə qarşı tərəfdə, Burad. Dəymə, dəymə. Aha, gözlə, gəlirəm. Sən nikdə, mən nikdə, gözlə. Sio, bləd. Oba. Qəşək. Gəl, Burad, gəl. Gəl bura, gəl bura, kamerə, görsün. Şart. Gözlə, gözlə, amıq, getmə, getmə, gəl bura, gəl bura. Qoy paxıl, qoy qısqansın, qoy paxıllığı tutsun. Əsəbləşirik. Qoy paxıllığı tutsun. Gəl. Mən gəl deyən kimi eşitdin o da ya, gəl. Aa, deyir bir-birinizi vurursunuz, azından başına kriz yoxdur. Pox yiyir. Başından vur azından.
Amık. Amık. Hoy. Saç tili yol nereden sen? Obla, obla, obla. Ayda aynı şeyle diye paralel. Ama niye eleliydik? Kurak oy, ne bileyim. Birbirimize demirik. Aynı fikir değil, burası demirik niyesi de oradan da. Amak! Amak! Ne yakışı bize kümeler? Brat birde kaltır mı haşi eliren portalı? Amak bak. Uy da robot! Allah robot da vurdu da bura. Ama keşten bak indi ben koymuşam bu portalı. Değme ne olur. Sen niye insanın amık? Hardasın sen? Daha hemen gitmişim ilerli. Hara ilerli amık? O bile. Amık hara gittin? Reverse'ın var brat. Amık mensiz harası gittin? Brat pox yedim gittim, sen kömeğin lazımdır. Ben düz düşündüm brat, bu kalkanı orada saklamak lazım değil. Başa düşmedim ne kırmak lazım dedi. Gel arkamıza. A burada ben özümü tupoşu istedim. Kırmızını götür, kırmızını götür, şey sarı sakla kırmızını götür aslan gel. Aa sarı burada yol var be aklan. Gel, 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 gel. Sarı koydursun kırmızını değiş aslan gel. Kırmızı hara koyayım denen. Gel değeceğim gel. Bence... Ben mene bildiğim yol yoktu. Yere bak dene, yere bak zavod. Ay bile robot zavod. Bura koy, bura koy, bura koy, tez! Tez koy, tez koy, öldü! Ay sağ ol. Öyle! Ama güzel pisil hadi. Tez koy, tez koy, öldü! Hepsi kurtardık. Sözde koy, pak koy, pakıllığı tutsun. Allah yakışı, gel. Atağa o yumru sen olmalısın, o pibodi ben olmalıyım. Eşine deyir, deyir uzaklaşırsız deyir, sizi ahire kim öldürə bilərəm. Ha ne olur. Ama kısaf koydum diyorsun. Ha ne olur böyle de. Oy bla dünyanın... Bura amık. Aa su amık. Su. Tünt göğü sakla lazım olacak yolda bize. Bak bura koyarsın sen amık. Eşsen. Tünt göğü yoksa ha. Ha tünt göğü de. Sen rol. İndi sen benim... Ay sol. Sen indi benim rolundasın. Ve akçini sen ilgiliysen. Kırmızı hara koyuyorum ben. Ama koymadın, ama koymadın, koymadın. Burada yer var da. Hardan koyum. Çorsan burada yer var. Çoram, görmedim. Hepsi olup yukarıda yakındı. Sen harada sen? Burada. Ama taptım. Ama buradan yol var baktım. Okey. Tak, şimdi bize ara lazımdı. Karşı tarafa. Ha, burada nasıl atlar? Yok, amık, belirleyek bak. Gel, burası tullan. Gagan taptı yolu. Sen bizi hardan çıkarttın brat. Brat özüm de başa düşmedim ama nerede taptım yolu. Tema değil oyun. Sen hala oyun nerede tezgilendirir mi? Kapı yok. Hele bizim kapıdan geçmeye lazımdır. Hiç kapı lazım dökü bize. Al gel. Ara gelir buradan. Burası ne yaptın ne çıkış? Amık amık. Ele planım buydu. Haha palit eleme. Böyle de planlaştırmıştım. Birbirinize toxunmağı bırakın. Kurtarmadı. Aha amık bak bak bak. Demek buradan işare koyduk bunu. Ara portal koymalıyız Burad. Apardım. Aa, bu. Kayt. Kalkan lazımdı, Burad. Kalkan oradadır. Kalkan ne bileyim ama, kalkan sende yoktu. Amık yazma. Nehlet kör şeytana. Aa, kaşay. Gel. Aysa, anada s**lar sen indi beni. Portalı koy. Vurabilir. Vurabilir ha. Aşağı biraz koy. Koyam buram. Yok, yok, öyle boyunmuş. Portalı hara koyam. Portalı.
Gözdə tıpoyluq elədim. Kırmızı hara qoyaq, kırmızı hara qoyaq. Sən qalxanının köməyini amıq. Gəl qaçdıq. İndi kömək olacaq zaten. Çünki indi gözdə kino vur amıq, kino vur. Bilirəm, havada uçur. Salto vurur. Salto vurur. Uya. Valla neçədən achievement qazandıq sən canım? Çoxlu. Mən də fikir verdim çoxlu. Tak, gözdə ehtiyatlı ol, ehtiyatlı. Mən burdan şəxsən yol tapa bilmirəm. Tak. Mən də burdan mənim palnamoçiyam. Amık. Bura qırmızı qoy, bura qırmızı vur. Aa, orada heç görmədim. Qırmızı vur. Viha! Abi qalxan vur, qalxan qoy. Qalxanı ara qoyum. Götünə sox ki. Keş. Götünə sox qalxanı. Aa! Tutdum amık. Belə eləyirəm və bütün robotlar ölür. Aşağı qoy. Qoy aşağı. Aa, tapdıq. Qaqan dahiymiş. Şirver. Sən dahisən brat. Burası özümüzün keçməyimiz də var. Hə. Bax. Ay bla. Bir tay yox oldu. Okey, biz görürük. Ay bla. Amma küsə tapdıq zato indi. Tapdıq zato. Zato tapdıq. Qaqan... Soxduq içimizə tapdıq. Amma görürsən mən dahiyəm. Görürsən dahiyəm. Küsə. Demək olar ki çatdıq. Qaldı bir şey eləmək. Bura qoy. Davay, keçdik. Всё, amık, qaqan gen idi. Alasan brat, gir. Keç. Tez keç. Ala gir. Aa, disk də avs qurtardıq, nə tez. Gəl disk xarab edək. Yenə. Onsuz təzə yaranır, bilirsən. Bir də yox. Əgəl. Əgəl, tad murtaşmayaq. Getdi disk. İndi nə olar? Bu qız danışacaq, soxtusuna qoşdum. Yaxşı. Sən divarda gör yazılıb falan nə yazılıb. Heç nə yox. Gözə. Keep 6202 offline. Deyir 6202 offline tutun heç həmişə. Formuladır. 2 dənə nöqtə. Bu arada biz tez yola verib gedirik, amma divarlarda yazılan bu gizli kodlar lazımdır bilizə bilirsən. Nə bilirəm mamuk. You did it. You powered on the system. I'm fully connected. I can see everything. See, nothing bad happened. Excellent. Vallahi sırtı her şey bombadır və partladır. Fikir versən birinci, üçüncü hissələrdə bizlə dost idi falan, indi qatıqlıq edir. Qutlama üçün sürprizim var. We just need you to release the humans from their imprisonment. Amma bizi nə də. Və şimdi deyir, işləyin, ona bax bura açıldı. Amma deyəsən bizi nə. Brat deyir ki, get orada, və şimdi insanlara qarşı bizi işlətmək istəyir.